Azərbaycanla Səudiyyə Ərəbistanı arasında hökumətlər arası müştərək komissiyanın iclası keçiriləcək. Bu barədə Səudiyyə Ərəbistanının investisiya naziri, hökumətlər arası müştərək komissiyanın həmsədri Xalid bin Əbdüləziz Əl-Fali, Xarici İşlər naziri Ceyhun Bayramovla görüşündə deyib. Bildirib ki, iclas bu ilin payızında Ər-Riyadda keçiriləcək. O, Səudiyyə Ərəbistanı şirkətlərinin Azərbaycanda həyata keçirilən layihələrdə iştirak etməkdə maraqlı olduğunu bildirib və bu məsələnin hökumətlər arası müştərək komissiyanın payızda Ər-Riyadda keçiriləcək növbəti iclasında müzakirə olunacağını qeyd edib. Əl-Fali həmçinin Azərbaycan Səudiyyə Ərəbistanı Biznes Şurasının yaradılması və birgə biznes forumun təşkilindən də bəhs edib. Qeyd edək ki, Xarici İşlər Naziri Ceyhun Bayramov hazırda Səudiyyə Ərəbistanında rəsmi səfərdədir.